Bayram günlərində yəqin bir çoxlarınız evdə oturub, düşünürsünüz ki, bayramdan sonrakı, xərclərimiz necə olacaq, bayramdan sonraki günlərimizdə bizim, qazancımız necə olacaq və təbii ki, bütün azərbaycanlılara, yəni əksər azərbaycanlılara bir qrup ölkəni idarə edən şəxsləri çıxmaq şərti ilə aldıqları maaş, və yaxud da ki, yaşlıların aldığı pensiya, hərbiçilərin aldığı maaşlar, qazilərin aldığı müavinətlər təbii ki, onlara maraqlıdır ki, görəsən artım olacaqmı, yoxsa yox? Doğrudur, Azərbaycan dövləti bu yaxınlarda qərar qəbul etdi ki, ildə bir dəfə mütləq formada minimum əmək haqqına yenidən baxılacaq. Minimum əmək haqqının dərəcəsinə ki, nə qədər artırılmalıdır, yoxsa yox? Artırılacaqsa da nə qədər artırılacaq? Və bu gün Azərbaycanda minimum əmək haqqı 400 manat olaraq təyin edilib və bu da əslində çox aşağı bir göstəricidir. Biz həm də təkcə elə Cənubi Qafqaz ölkələrinə baxsaq, Ermənistan və Gürcüstana, halbuki biz onlardan daha zəngin ölkəyik, ölkə olmalıyıq da təbii ki, çünki bizim neftimiz var, onların heç birisinin nefti yoxdur. Bizim insan kapitalımız onlardan qat-qat çoxdur. Ermənistanın heç 3 milyon vətəndaşı belə yoxdur. Azərbaycanın isə rəsmi rəqəmlərə görə 10 milyondan artıq vətəndaşı var. İndi bunun nə qədər Azərbaycandadır, bu ayrı mövzu. Heç Ermənistanda da olan 3 milyon əhalinin hamısı Ermənistanda deyil ki, və yaxud da ki, Gürcüstanda. Ona görə Azərbaycanın təbii ki, zəngin dövlət olması kifayət qədər də normaldır. Yəni burada bizim və yaxud da Azərbaycan iqtidarının xüsusi hər hansısa bir siyasi, iqtisadi səriştəsinin rolu deyil. Bu təbii bir roldur. Və bütün bunların fonunda amma bizim azərbaycanlıların aldığı minimum əmək haqqılar, azərbaycanlıların aldığı maaşlar, xüsusilə də peşə fəaliyyəti ilə məşğul olan, məsələn, müəllimlərin aldığı maaş, həkimlərin aldığı maaş, hərbiçilərimizin aldığı maaş qat-qat aşağıdır. Biz artıq düşünməliyik ki, niyə? Niyə Azərbaycanda müəllimlərin maaşı çox aşağıdır və müəllimlərin maaş artımını götürüb sertifikasiya imtahanı ilə əlaqələndirirlər. Həmin o sertifikasiya imtahanı da 3 ildən bir olur və bu özü də ədalətli deyil. Minimum əmək haqqı az qala hər il artırsa, necə amma digər müəllimlərin maaş artımı isə sertifikasiyadan uğurlu nəticəyə görə hesablana bilər. Və hələ sertifikasiya imtahanlarında tətbiq olunan sualları mən demirəm. Və yaxud da ki, həkimlərin maaşı son 5 ildə nə qədər artıb? Artan maaşlar bazardakı məbləğlərlə, bazardakı qiymətlərlə ayaqlaşa bilirmi ümumiyyətlə? Kommunal xərclərlə ayaqlaşa bilirmi? Siz baxın, təkcə istilik sistemi, dövlət istilik sistemi 3 dəfədən çox artıb. Mən işıq pulunun, qaz pulunun nə qədər artdığını hələ demirəm. Benzinin qiymətinin nə qədər artdığını demirəm. Və bunlar təbii ki, hamısı təkcə elə bu nümunələr və yaxud da ki, ictimai nəqliyyatda ki, qiymətlə artımlarını hələ demirəm. Bunlar hamısı həm də hesablanmalıdır. Təbii ki, insanların maaşları da buna görə artmalıdır. Doğrudur, insanların maaşının artması təkrar bazardakı qiymət artımına gətirib çıxarır, bu o deməkdir. Amma Azərbaycanda elə bir iqtisadi sistem var ki, Azərbaycan hakimiyyəti elə bir iqtisadi siyasət yürüdür ki, zaten maaşlar artmasa, qiymətlər zaten artacaq. Ona görə də heç olmasa həm də maaşlar artsın və qiymətlər artsın ki, insanlar da gəlsinlər ki, bəli, maaşlarımız artdı, qiymətlərimiz də artdı. Amma onsuz da Azərbaycanda qiymətlər artır. Onsuz da Azərbaycanda marketə gedirsən, hər ayda az qala 2 dəfə ən azı qiymət dəyişikliyi olur və bu qiymət dəyişikliyi təbii ki, artan tempdədir, azalan tempdə deyil. Ümumiyyətlə Azərbaycanda azalan tempdə nəyinsə qiymətinin düşdüyü deyilən bir şey yoxdur. Neftin qiyməti qalxanda da Azərbaycanda benzinin qiyməti qalxır, neftin qiyməti düşəndə də. İndi mən bir azərbaycanlı kimi bunun məntiqini anlaya bilmirəm. Və yaxud da ki, dolların qiyməti qalxanda da bizdə ərzaqların qiyməti artdı, dolların qiyməti 78 olanda da ərzaqların qiyməti qalxmışdı. Və manat devalvasiyaya gedəndə təkrar qalxdı və 2005-ci ildə dolların qiyməti 78-ə düşəndə, 2005-ci ilin daha öncəyə təsadüf edir daha doğrusu, onda yenə də hər şeyin qiyməti qalxmışdı. Ona görə də Azərbaycanda iqtisadi siyasət sadəcə bir qrup kəsimin, bir qrup maraq qrupu olan kəsimin, təbii ki, siyasi hakimiyyətdə təmsilçiliyi olan və yaxud da onlarla yaxınlığı çox yüksək səviyyədə olan insanların maraqlarına görə Azərbaycan iqtisadiyyatı bugün ayaq tutub yeriyir. Yəni, burada hər hansısa bir xalqın marağı, burada hər hansısa bir ölkənin iqtisadi inkişafının marağı
əsas faktor kimi götürülmür. Onlar da nəzərdə tutula bilər təbii ki. İndi bu demək deyil ki, iqtidar istəmir Azərbaycan dövlət büdcəsində daha çox gəlir qazanılsın, amma istəyə bilər. Amma buna doğru hansısa bir əməlli addımlar atırmı? Əməlli addımlar hansı növdə keyfiyyətli bu addımlardırmı yoxsa yox, bu tamamilə başqa bir mövzudur. Azərbaycanda pensiya yaşının artması yenə də danışılır. Millət vəkilləri zaman-zaman hökumət yönlü təbii ki, millət vəkilləri sifarişlə zaman-zaman çıxıb bu haqda danışırlar ki, Azərbaycanlılar uzun ömürlü insanlardır və biz pensiya yaşını artırmalı və bunun bir çox belə qəşəng-qəşəng bəhanələr də gətirirlər, çox gözəl bəhanələr gətirirlər ki, pensiya yaşı bu əsaslara görə bəhanədir əslində, amma onlar onu əsas adlandırırlar. Pensiya yaşı artmalıdır, qadınların pensiya yaşı artmalıdır və əsas götürdükləri işlərdən biri budur ki, biz o insanların daha çox işləməsini təmin edirik. Daha çox işləməsini təmin etmirsiniz, xeyr. Siz sadəcə pensiya verməməkdən ötəri insanların pensiyaya çıxma yaşını da artırırsınız. Bu sizin həmin o insanları düşünüb onların daha çox işləməsini təmin etməyiniz deyil. Bu sadəcə siz daha çox insanın, yəni işləməyən pensiya yaşı olan insanın daha gec pensiya almasını təmin etmək üçün bu addım atılır. Və yaxud da ki, bu yaxınlarda qərar qəbul olundu hərbiçilərin maaş artımı. Təbii ki, hərbiçilərin maaş artımı çoxdan olmalıydı. Azərbaycan ordusu Azərbaycana görün neçə illər sonra, neçə yüz illər sonra bizə qələbə qazandıran bir ordudur və şərəfli bir ordudur, qalib bir ordudur. Təbii ki, Azərbaycan ordusunun zabitləri, onun hərbiçiləri, orada bütün sahələrdə fəaliyyət göstərən insanlar təmizlikçisinə kimi hətta. Onların hər birinin təbii ki, maaşı artmalıdır. Onların əmək haqqları artmalıdır. Amma bu əmək haqqlarının artmaları həm də qazilərin müavinət pulunda olmalıdır. 80 manat olmamalıdır. Müharibənin artıq biz 6-cı ilə doğru gedirik və Azərbaycanda qazilər hələ də 80 manat müavinət alır. Və bu dəhşətli bir rəqəmdir. Siz baxın, 2020-ci ildə müharibə olub, 2020-ci ildə ictimai nəqliyyat nə qədər idi? 30 qəpik idi, indi 60 qəpik. 2 dəfə artıq. 2020-ci ildə Azərbaycanda benzin neçə idi? Siqaretlər neçəyə idi? 2020-ci ildə Azərbaycanda marketdə yağın qiyməti neçə idi? Çörəyin qiyməti neçəyə idi? Qazın, işığın, suyun qiyməti neçəyə idi? Amma indi neçəyədir? Amma 2020-ci ildə 80 manat idi müavinət, 2026-cı ildə də 80 manatdır. Burada hardadır məntiq? Burada hardadır ədalət? Bu qazilər yaşayan şəhidlərdir. Onlar, təbii ki, onlar canını riskə atıblar. Onlar canını qoyublar orada və onların şəhid olması ilə sağ qalması arasında, yəni qazi və veteran olması arasında mən deyərdim ki, çox kiçik bir şans məsələsi durur. Çünki müharibə elə bir müharibədir. Bu 100 il, 150 il öncəki müharibə deyil ki, orada üz-üzə savaşasan, güllədən qaçasan və yaxud da ki, gedib hardasa gizlənəsən. Bir dron gəlir və yaxud da bir raket zərbəsi gəlir və sən hər an həyatını itirə bilərsən. Ona görə də qazilər, veteranlar, onlar hər birisi bizim üçün həm də şəhidlər qədər dəyərli olmalıdır. Onların qiyməti, onların müavinəti 80 manat olmamalıdır. Artmalıdır. Azərbaycanda pensiyanın məbləği artmalıdır. Yaşı yox, pensiyanın məbləğini artırmırsınız, amma yaşını artırırsınız. Və yaxud da ki, məbləğ də artırılır, çox kiçik cüzi artımlar olur orada. O da yetərli deyil. Çünki manatın durumu nəzərə alınmalıdır, ölkə iqtisadiyyatının durumu nəzərə alınmalıdır, marketlərdəki, rəflərdə qiymətlər nəzərə alınmalıdır və ona uyğun insanlara pensiya məbləği təyin edilməlidir. Yəni, onunla ayaqlaşan pensiya məbləği, daha doğrusu, mən daha doğru ifadə etsəm, təyin edilməlidir. Pensiya yaşı aşağı salınmalıdır. Müəllimlərin, həkimlərin, hərbiçilərin, qazilərin və digər peşə sahiblərinin maaşı artmalıdır və minimum əmək haqqı da artmalıdır.